Bəzi vətəndaşlar polis orqanlarının inzibati binalarından müvəqqəti qeydiyyatdan çıxarılaraq faktiki yaşayış yeri üzrə qeydiyyata salınacaqlar. Xəzər Xəbərin məlumatına görə söhbət yaşayış yeri və ya başqa ünvana qeydiyyata düşmək imkanı olan şəxslərdən gedir. Səbəb bu sahədəki mövcud pərakəndəliyi neqativ halları aradan qaldırmaqdır. Daxili İşlər Nazirliyinin əməkdaşı Nurlan Əliyev deyir ki, hərbi səfərbərlik, sosial müavinət, icbari sığorta, evlənmə, boşanma və digər məsələlərlə bağlı dövlət qurumlarından polis orqanlarına sorğular daxil olduqda bəzi şəxsləri tapmaqda çətinlik çəkirlər. Ona görə də bu kateqoriyadan olan vətəndaşların faktiki yaşayış yerlərinin və ya başqa ünvana qeydiyyata düşmə imkanlarının olub-olmaması araşdırılır. Aparılan araşdırmalar zamanı məlum olub ki, polisin inzibati binalarında müvəqqəti qeydiyyatda olan şəxslərin bir çoxu sonradan müvafiq sənədləri olan evlərə, mənzillərə köçüblər. Lakin nə polis orqanlarında qeydiyyatdan çıxıblar, nə də bu barədə polisə məlumat veriblər. Məhz bu səbəblərə görə Daxili İşlər Nazirliyi hərəkətə keçib. Heç bir yerdə qeydiyyata düşə bilməyən vətəndaşlar hazırda yaşadıqları ərazi üzrə polis orqanına müraciət edərək yaşadıqları ünvanı bildirməlidirlər. Bu halda qeydiyyat məsələsinə təkrar baxıla bilər.